İndi bu kəzzəblərə soruşuram. Siz sələfə tabi olurdunuz. Hanı sizin sələfiniz? Kimdir sizin sələfiniz? Gətirin sələfdən bir hərf ki, Allah ilə yanaşı başqasına ibadət edəm. Allah Azze ve Celle'nin dinini ələ salan, Allah Azze ve Celle'nin diniyle istihsa edən, cahil dinlərsə müsəlmandır deyə bir hərf gətirin. Göylərin və yerin Rəbbi olan Allaha and olsun ki, sələfdən bir hərf belə gətirə bilməzsiniz. Çünki sizin sələfiniz şeytan və nəfsinizdir.